Ağlama sevgilim, artık faydasız. Bitib tükənib sevgimiz bizim. Gedirəm, qayıdan deyiləm daha. Silərsən, qalmayar artık bir izim. Yandırıb atarsan, qalan nə varsa. Görüb də nə isə anmazsan məni. Beləcə unudub xatirələrdən, bir daha yadına salmazsan məni. Nə vaxtsa gələrsək əgər üz-üzə, nə olar, o zaman çıxma üzümə. Zillənib baxarsa gözlər göz-gözə, cavabdik deyiləm o an gözümə. Çəkər gözlərinə həsrətdən axış, anlamaz, dinləməz dərdini sənin. Toxunar qəlbinə həsrətli baxış, yandırar, kül edər qəlbini sənin. Yandırar, kül edər qəlbini sənin.